Göl rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 24 may səhər saat 10:30 radələrində Respublikanın qərb ərazilərində bulud sistemi izlənilmir və yağmursuz hava şəraiti müşahidə edilir. Külək təsvirlərinə əsasən ərazidə arabir güclənən qərb küləkləri müşahidə edilir. Prognostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərdə yağıntısız hava şəraiti proqnozlaşdırılır.